Salam dostlar, hoş gördük hər birinizi. Bugün sizinlə 15 nömrəli chapter Bank Reconciliation dərsinin izahatını həyata keçirdəcəyik birlikdə. Yəni başlayaq dərsi izah eləməyə. Ümumiyyətlə, məsləhət görürəm, birinci növbədə Bank Reconciliation-a aid testləri çözməyə çalışasınız, testləri həll eləməyə çalışasınız. Bizdə YouTube-da video dərsləri var, testləriniz var ilə bağlı. Birinci onunla başlamağı məsləhət görürəm sizə. Çünki bu başdan ayağa belə deyək də, başdan ayağa misal məsələdir sadəcə olaraq. Nəzəri hissələrin üstündən ötüb keçəcəm. Ancaq yenə də məsləhət görürəm. Birinci növbədə testləri həll edin. Sonra gəlin bu nəzəri hissələrə qulaq asın. Çünki burada sadəcə olaraq mən incə detalları vurğulayacağam. Hansı ki bu detalları başa düşmək üçün rahat şəkildə siz birinci növbədə bank reconciliation-ın haqqında anlayışınız olmalıdır az çox. Ona görə birinci növbədə məsləhət görürəm. Testləri işləyib sonra dərsə girişəsiniz. İkinci dəfə dərsi oxumağa ehtiyac olmasın. In theory, the entries appearing on a business's bank statement should be exactly the same as those in the business cash book. Yəni, müəssisənin bankındakı entrylər, müəssisənin özünün cash bookundakı, yəni öz hesabatındakı entrylərə bərabər olmalıdır. The balance shown by the bank statement should be the same as the check, as the cash book balance on the same date. Bankda göstərilən balans, Cashbook'da gösterilen balansdan eyni tarihte eyni olmalıdır. The cashbook of a business is the record of how much cash the business believes that it has in the bank. Yani biznesin cashbook'undaki balans bize gösterir ki bizim bankamızda ne kadar pulumuz var. In the same way you might keep a private record of how much you think you have in your own bank account. Yani eyni şekilde sen özün de mesela çünün belə deyək, öz hesabatını tuta bilərsən ki, görün mənim bank hesabımda nə qədər pulum var hal-hazırda. Perhaps by making a note in your checkbook of income received and the checks you write. Yəni, yazdığın çekləri və əldə elədiyin gəliri, yəni bank bu hesaba oturulan məbləğləri nəzərə alaraq. If you do keep such a record, you will probably agree that your bank statement balance is rarely exactly the same as your own figure. Əgər sən deyir, öz rekordunu həyata keçirdirsənsə, sən böyük ehtimalla nadir hallarda əmin olacaqsan ki, sənin bank hesabın sənin öz hesabındakı məbləğlə eynidir. Yəni, tamı-tamına bir-birinə bərabərdir. Why might your own estimate of your bank balance be different from the amount shown on your bank statement? Nəyə görə sənin, belə deyək, bank hesabındakı balans, sənin cashbook-undakı hesabdakı balansdan cashbook-undakı balansdan fərqli ola bilər. There are three common explanations. Yəni, 3 dənə ümumi izah var. Errors, yəni səhvlərə görə balans pozula bilər. Errors in calculation or recording income and payments are more likely to have been made by you than by the bank, but it is conceivable that the bank has made a mistake too. Yəni, belə deyə, errorlar bu balansın pozulmasına səbəb ola bilər. Erroru daha çox eləyən tərəf bank yox, sən olacaqsan böyük ehtimalla. Bunu deyir, ancaq bankın da səhv etməsi, yəni inandırıcıdır. Yəni belə hal da ola bilər. Mən bank da səhv eləyə bilərdim. O demək deyir ki, bank heç vaxt səhv eləmir. Bank charge or bank interest. Mən bank charge-ləri və bank faizlərinə görə fərqli ola bilər. The bank might deduct charge for interest on an overdraft or for its services which you are not informed about until you receive the bank statement. Yəni, bank statementi qəbul edənə qədər sənin məlumatın olmayan bəzi bankın tutduğu pullar var, bank faizləri var, məsəl üçün. Sən bankdan hesabat almayana qədər onlardan məlumatın olmur və elə bilirsən ki, bank hesabındakı balans çoxdur. Amma görürsən ki, yox, müəyyən qədər pul tutulubdur. Yəni, bu baxımdan da fərq yarana bilər. Sonra timing differences ola bilər. Timing differences nələrdir? Baxaq, timing differences, there might be some checks that you have received and paid into the bank. Bəzi çeklər var ki, sən onları qəbul eləmsən və ödəmsən və yaxud. But which have not yet been cleared and added to your account. Və hansı ki, o çeklər gedib hələ banka çatmayıbdır, ancaq sən onu öz hesabatlarına işləmsən. Və həmin çeklər gedib banka çatana qədər həmin zaman əsnasında sən bank reconciliation həyata keçirsən, görəcəksən ki, bank hesabın sənin öz hesabından, yəni öz cash bookundakı məbləğdən fərqlənir. So, although your own records show that some cash has been added to your account, it has not yet been acknowledged by the bank, although it will be soon once the check has cleared.
Yani kısası da yani tezliğinle ya sen o pulu kabul edeceksin, belə deyim, bank ya pulu kabul edecek ya da sen hesabından silecek. Yani ya pulu artıracak hesabda ya da silecek ve məbləğlər birbirine beraber olacak. Cashbook'daki məbləğlə bank hesabındaki məbləğ. Similarly, you might have made some payments by check and reduces the balance in your account, the record, ala ala ala. If you keep a personal, buradan devam edelim, record of your cash position at the bank and if you check your periodic bank statements against what you think you should have in your account, you will be doing a bank reconciliation. Böyle deyelim, yani eğer sen, böyle deyim, bank hesabatının öz hesabatını üzləşdirsən, o aradakı diferensləri aradan qaldırmağa çalışsan və məbləğləri bir-birinə bərabər eləməyə çalışsan, onda sən bank reconciliation həyata keçirdirsən. A bank reconciliation is a comparison of a bank statement sent monthly, weekly or even daily by the bank with the cash book. Yəni bank reconciliation bank hesabı ilə sənin öz hesabının üzləşdirilməsidir. Bu günlərik ola bilər, həftəlik ola bilər, aylıq ola bilər. Differences between the balance on the bank statement and the balance in the cash book will be errors or timing differences and they should be identified and satisfactorily explained. Yani bir fərqlər varsa bu fərqlər ya timing fərqləri olacaq ya da error fərqləri olacaq. Ve bu fərqlər qane edici şəkildə, qane edici olaraq izah edilməlidir ki, niyə görə belə bir fərq var bank hesabından bizim sistemimizdəki hesab arasında. The bank reconciliation. Bank reconciliation differences between the cash book and the bank statement arise for three reasons. Yani üç tanesi əla, yani bu hissə aydındır. Bunu bildiyi errorsu dedik, timing differences'ı dedik. Ve burada nelerimiz var? Errors normalde cash book'da olur, ancak bankta da olabilir. Timing differences zaman fərqləridir. Məsələn, unpresented checks. Unpresented checks belə deyim. Kiməsə yazdığınız çekdir ki, getsin sizin hesabınızdan pul çıxartsın və hələ gedib çıxartmayın bu pulu. Bu unpresented checkdir. Sizin bank hesabınızdakı məbləğ azaldacaq. Bir de omission səhvləri var. Omission such as bank charge not posted in the cash book. Yəni yaddan çıxarılmış səhvlər var. Səhvlər demək ki, fərqlər var. Məsələn, bank çərclər kimi, hansı ki bank çərc hesablayır, ancaq siz öz hesabatınızda o çərci nəzərə almırsınız, bank fiini nəzərə almırsınız. 2.1. A bank statement is sent by a bank to its customers itemizing the balance on the account at the beginning of the period, receipts into the account and payments from the account during the period and the balance at the end of the period. Qısası, bank statement nədir? İlinə bank statement bank tərəfindən müştəriyə göndərilir və belə deyim, period ərzində olan pul girişlərini, pul çıxışlarını itemize edir, yəni maddələşdirir. Belə deyim də, hansılar mədaxildir, hansılar məxaricdir, mədaxil nəyə görədir, məxaric nəyə görədir, bu qeyd edir və deyir, dövrün sonuna dövrün sonuna əlinizdə qalan balansı da göstərir həmçinin sizə. Ona əlavə, it's necessary to remember, however, that if a customer has money in their account, the bank owes them that money. Yəni, bir şeyi xatırlamaq vacibdir ki, müştərinin bank hesabında müsbət balansı olduğu təqdirdə, bank həmin pulu, həmin müştəriyə borcludur. And the customer is therefore a payable of the bank. Ona görə də həmin müştəri bankın hesabatında payable-dır və bank hesabat göndərəndə həmin hesabatda, əgər sizin bankda pulunuz varsa, həmin hesabatda, bankın hesabatında öz adınızın qabağında kredit görməyini sizi çaşdırmasın. O bankın hesabatıdır və bank orada deməyə çalışır ki, mənim filan müştəriyə, yəni sənə bu qədər borcum var. Yəni, əgər mən sizə pul borcluyamsa, mən sizə öz hesabatımı göndərsəm, onda həmin hesabatda sizin adınızı yazıb, qabağına da kredit yazarım və məbləğ qeyd edəyərim. This means that if a business has $8,000 cash in the bank, it will have a debit balance in its own cash book. Əgər sizin bankda, məsəl üçün, 8000 pulunuz varsa, siz öz hesabatınızda, cash bookda debit $8,000 yazırsınız. Bank statement, if it reconciles exactly with the cash book, will state
that there is a credit balance of 8000. Ancaq bank hesabatında isə, əgər bank statementdə də məbləğ elə sizin məbləğə bərabərdirsə, heç bir səhv yoxdursa, onda bank statementin özündəki məbləğ isə kredit 8000 olacaq. The bank's records are a mirror image of the customer's own records with the debits and credits reversed. Yəni, güzgüdəki əksi kimidir. Bank statement sizin cashbook-unuzun güzgüdəki əksi kimidir. Yadda saxlayın bunu. Yəni, debiti kredit görsən, krediti debit görsən. Bu formada, bunu yaddan çıxartmayaq. Why is a bank reconciliation necessary? Yəni, bank hesabatı, bank reconciliation niyə görə vacibdir? A bank reconciliation is needed to identify and account for the differences between the cash book and the bank statement. Bank reconciliation, cash book-dakı və bank statement-dakı, bank hesabatındakı fərqlərin aralı müəyyən edilməsi və aradan qaldırılması üçün vacibdir. Bunu yaddan çıxartmayın. Question var burada bir dənə. These differences fall into three categories. What are they? Bunu bilirsiniz cavabını. Qayıt var, baxa bilərsiniz. What to look for when doing a bank reconciliation? Yəni, bank reconciliation-ı həyata keçirəndə nələr axtarmaq lazımdır? The cash book and bank statement will rarely agree at a given date. Yəni, nadir hallarda cash book-la bank hesabatı bir-birinə bərabər olacaq. If you are doing a bank reconciliation, you may have to look for the following items. If you are doing a bank reconciliation, you may have to look for the following items. Əgər sən bank reconciliation həyata keçirirsənsə, onda sən aşağıdakı itemları nəzərə almalısan, aşağıdakı itemları axtarmalısan. Bax görə nədir bu itemlar? Corrections and adjustments to the cash book. Yəni cash booka edilən adjustmentlər və düzəlişlər. Birincisi, payments made into the bank account or from the bank account by way of standing order or direct debit, which have not yet been entered in the cash book. İndi biz burada bu cümləni başa düşə bilmək üçün standing order və direct debitin nə olduğunu başa düşməliyik. Başlayıq standing order-dan. Standing order bilirsiniz nədir? Siz banka tapşırırsınız ki, mənim hər ay hesabımdan müəyyən qədər məbləği çıx və başqa bir şəxsin hesabına ödə və tam 600 dollar deyil, hər ay 600 dollar mənim hesabımdan çıx, filan şəxsə ödə. O mənə xidmət göstərir və aylıq olaraq da mən o ödənişi bu formada həyata keçirdirəm. Və standing order budur və o məbləğ çıxdıqca siz bank hesabatına baxırsınız bank reconciliation zamanı. Həmin məbləğ çıxıbsa hesabınızdan, onda siz o düzəlişi eyni zamanda cash book-da da həyata keçirirsiniz. Direct debit nədir uşaqlar? Bank elə bil ki, sizin hesabınızı debit edir öz hesabatında. Öz hesabatında sizin hesabınızı debit edirsə, sizin məbləğinizi azaldır. Aydındır mı? Sizin məbləğinizi azaldırsa, onda siz də cash book-da götürürsünüz reconciliation edən zaman, həmin məbləğ qədər öz məbləğinizi cash book-da azaldırsınız. Kredit edirsiniz yəni. Yəni, direct debiti kredit edin. Direct credit də var. Direct krediti isə debit edin öz cash book-da həmişə. Yadda saxlayın bunu. Dividends received paid direct into the bank account but not yet entered in the cash book. Dividend qəbul edilmiş dividendlər hansı ki hələ cash booka daxil edilməmişdir. O dividendləri əlbəttə ki cash booka daxil edirsiniz. Yəni bu fərqlər buna görə yarana bilər. Nümunələri deyirik. Bank interest and bank charge, bank faizləri cash booka düzəliş edilməli olan məbləğlərdir. Yadda saxlayın. Ondan sonra errors in the cash book that need to be corrected. Cash book-da səhvlər ola bilər, hansı ki o səhvi də elə cash book-da düzəltməlisiniz. The corrected cash book balance in the balance that is shown in the statement of financial position. Belə deyək, düzəldilmiş bank cash book, düzəldilmiş cash book balansı statement of financial position-da görsənir. B bəndən baxaq. B bəndə item is reconciling the corrected cash book balance to the bank statement. İndi isə bank statementdə düzəldilməli olan məbləğlərə baxırıq uşaqlar. Checks drawn, I paid. Yəni checks drawn deyəndə, yəni ödənilmiş çeklər nəzərdə tutulur. Bunu qeyd edin. Sonra drawn sözünü testlərdə görəndə checks drawn. Siz çaşdırmasın ki, ay bu çek nəyə görə çəkilib daimən. By the business and credited in the cash book and sonra which have not yet been presented to the bank. Buna unpresented check deyirlər, yəni təqdim edilməmiş çeklər deyirlər.
Yəni siz elə bil ki, çek yazırsınız ki, məsələn, elə deyil ki, bu şəxs gelsin sizin hesabınızdan pul çəksin, bankdakı hesabınızdan. Bunu cashbook'da qeyd edirsiniz, ancaq o çek hər də gedib banka çatmayıb ki, sizin hesabınız azalsın. Ona görə də unpresented çek görsəz, misalların həlli zamanı, onda götürün unpresented çekin məbləği qədər öz məbləğinizi bank statement'da azaldın. Qısaca, unpresented çekə bank statement'da düzəliş edilir. Checks received by the business paid into the bank and debited in the cash book, but which have not yet been cleared and entered in the account by the bank and so do not yet appear on the bank statement. These are commonly known as outstanding lodgements or deposits credited after date. Bakın bu iki sözü yadda saxlayın. Lodgement, outstanding lodgements ve deposits credited after date. Bunlar pul yatırmasıdır. Bunu siz cashbook'da qeyd edirsiniz. Tam kimdənsə pul çek qəbul eləmisiniz. Götürürsünüz o çeki, cashbook'a işləyirsiniz. Ancaq siz gedib o pulu almamışsınız. Yəni bankdan o çeki göndərmisiniz deyək ki banka, ancaq çek hələ gedib banka çatmayıbdır. Gedib çatsa nə olacaq? Onda sizin bank hesabınız da artacaq. Eləmi? Yəni yatırımıdır, pul yatırımıdır, pulun artımıdır sizin bank hesabınızda. Ondan sonra electronic payments that have not yet been cleared. Elektronik ödənişlər var, hansı ki onlar belə deyək, hələ də banka hesabatında nəzərə alınmayıbdır. Bu elektronik ödənişlərlə bağlı mən nəsə görməmişəm düzü misallarda nümunə olaraq. Ancaq belə deyək də bu elektronik ödənişlər bank statementdə düzəldilməli olan məbləğlərdir. Nəinki cashbook-da bunu bu formada yadda saxlayın. Exam focus point var. You are highly likely to have a bank reconciliation question in your exam. Böyük ehtimalla sənin imtahanda bank reconciliation sualıyla qarşı qarşıya gələrsən. You may have to adjust the cash book, the bank balance or both. Qısası, sən həm cashbook'u, həm bank balansını və yaxud elə hər ikisini eyni anda adjust eləməli olasın. Make sure you pay particular attention to the next section. Yəni, növbəti seksiyona deyir, xüsusi diqqət yetirdiyindən əmin ol. Növbəti seksiyon da üçüncü seksiyondur. Hansı ki, burada example'lar var. Gəlin bu example'lara baxaq bir yerdə, həll eləməyə çalışaq. Bu example'larda çətin deyil, rəvar. Hamısını birlikdə həll eləyəcəyik sizlə. Ümid edirəm siz testlərə həllinə baxıb sonra gəlmisiniz bura. Elə eləsəz daha rahat olar. Ancaq sən necə xoşdursa istəyirsiniz. Əgər götürə bilirsinizsə dərsi onu da belə davam edin. Problem deyil. When the differences between the bank statement and the cash book are identified, the cash book must be corrected for any errors or omissions. Yəni əgər bank statementlə cash book'un reconciliation zamanı fərqlər müəyyən edildisə, cashbook mütləq şəkildə, cashbook'un errorları və omissionları mütləq şəkildə düzəldilməlidir. Any remaining difference can be then be shown to be due to timing differences. Yəni yerdə qalan fərqlər də timing differences-lər olacaq. Yəni errorlar və omissionlar öz yerində, yerdə qalan fərqlər də timing differences-lər olacaq. Əla. Example. Axır ki, gəlib bir example-a çıxdıq bir yerdə. Damariye 30 sentyabr 2016'da balance in the cash book of Wordsworth Corporation was 805.15 debit. Cash book'daki balansımız 30 sentyabr 2016 yıl tarixində 805.15 dollardır. Gəlin onu qeyd eləyək, baxın burada. Comparison'a fikir verin. Sol tərəfdə cash book, sağ tərəfdə bank statement. Və mən burada qeyd edirəm. 805.5, elə mi? Elədir. Ha, nokta 15 üzüstə. Nokta 15 qeyd elədik. Tam eləyək. Bank statement 30 sentyabr 2016-cı ildə. Bank statement isə həmin tarixdə 1112.3 AZN-dir. 1112.3 AZN-dir. Bu formada. Görürsünüz, fərq var, elə mi? Bu correction-ları eləyəcəyik biz və o fərq aradan qalxacaq. Gəlin həll eləyək. The cash book had been undercast by 90 dollar. Yəni cash book-u sən undercast eləmsən, yəni az yazmısan məbləği. Aydındır mı? 90 dollar deməli az yazmısan, 90 dollar məbləği artırmaq lazımdır. Cash book-un məbləği artdı. Sonra bizə nə var? Checks paid in not yet credited by the bank amounted 808.2 called outstanding lodgements. Yəni 208.2 dollarlıq pul siz çek qəbul eləmisiniz, yəni sizə ödəniş ediblər. Və bankda bu qeyd olunmayıbdır. Nə eləmək lazımdır? Bunu bankda qeyd eləmək lazımdır. Yəni bank məbləğinizi 208.2 AZN artırmalısınız. Lodgements nədir?
Outstanding lodgement sizin bank statementdəki məbləğinizi artırdı məntiqlə. 208.2 208.2 Baxın bu formada. Davam edirik. Sonra check var burada. Draw not yet presented to the bank amounted to 425.35 called unpresented checks. 425.35 dollarlıq da check var. Hansı ki bu unpresented checkdir. Unpresented check ne edir? Sizin bankdakı məbləğinizi azaldır. 35. Və gördüyünüz kimi balanslar bir-birinə bərabər oldu. Correctionları həyata keçirdəndən sonra. Amma bu formada siz misalları işləməyə davam edə bilərsiniz uşaqlar. Davam edək. Yəni görürsünüz bank reconciliation çətin bir şeydir. Burada bu formada belə hesablama həyata keçirdirmə. Elə buradakı kimi hesablamanı həyata keçirtməyi məsləhət görmürəm birinci növbədə. Birinci növbədə bu formada həyata keçirdim. Belə hər şey gözünüzün qabağında olur, rahat görə bilirsiniz yəni. Ayıra bilirsiniz cashbook'dan bank statementi. Hər şey belə deyim, əhatəli şəkildə sizin nəzarətiniz altında olur. O baxımdan yaxşıdır. Sonra bu formada oxuyanda özünüz başa düşəcəksiniz hər şeyi. Davam edək. Burada bir dənə question var. Buyurur ki, 31 yanvar 2018-ci ildə company'nin cashbook'u showed a credit balance 150 dollar. Şirkətin credit balance, belə deyək, cashbook'u göstərirdi ki, bizim 150 dollar borcumuz var. Hansı ki, yəni banka borcumuz var. Hansı ki, bank balansına düz gəlmir. Gəlin biz bunu burada qeyd edək, bunları silək. Burada mənfi olaraq qeyd edirik 150. Qeyd elədik, opening balansı budur. Və sonra in performing the reconciliation the following points come to light. Yəni reconciliation-ı həyata keçirən zaman aşağıdakılar gün üzünə çıxdı. Aşağıdakı nüanslar. Bank çərcimiz var. Cashbook-da qeyd olunmayanlar. Bank çərci var 36. Bank çərci nə edir uşaqlar? Bank çərc sizin bank hesabı cashbook-dakı məbləğinizi azaldır. Bu formada. Ondan sonra transfer from deposit account to current account. Yəni belə deyə, elə bil ki, sizin depozit hesabınız var. Və depozit hesabın, bankda iki cür hesabınız var da, depozit hesabınız var və cari hesabınız var. Reconciliation edəndə əlbəttə ki, siz cari hesabla olan müqayisəni həyata keçirdirsiniz. Və o depozit hesabından cari hesaba pul atıblar bankda, ancaq siz onu cashbook-da qeyd eləməmsiniz. Bu deməkdir ki, sizin cari hesabınızdakı məbləğ artıbdır. Aydındır. Və nə edirsiniz? Cari hesabdakı məbləği 500 dollar artırmaq lazımdır. Yəni cashbook artıbsa, cashbook-dakı balansı da onun qədər artırmaq lazımdır uşaqlar. Burada biz nə edirik? 500 dollar qeyd edirik bu formada və 314 oldu bizim cashbook-un balansı. İndi isə bank statementə keçək. Unpresented check-lər var. 116. Unpresented check nə edirdi? Sizin bank statementdəki məbləğinizi azaldırdı. Ondan sonra lodgement var idi 630. Lodgement isə sizin bank statementdəki məbləğinizi artırırdı. Bundan əlavə, it was also discovered that the bank has debited the company's account with a check for 400 in error. Yəni, bank səhvən bizim hesabımızı debit eləyib öz statementində. Yəni, debit eləyibsə, bu deməkdir ki, bizim məbləğimizi azaldıb. Yanda saxlayın. Onda o səhvi düzəltmək üçün biz nə edirik? Bank hesabındakı məbləğimizi 400 artırırıq uşaqlar bu formada. Yəni bank statementdəki məbləği 400 artırırıq və davam edirik. What was the original balance on the bank statement? Görəsən original balans nə olubdur bank statementdə? Bunu bu formada həll edin uşaqlar. Bunu x qəbul edin. Baxın mənə. Bunu x qəbul edin tənliyi kimi. Məbləğ hər nə idisə ondan 116 çıxıb üstünə 630 gəlib. Sonra 400 gələndə əslində məbləğ 914-də yox, bunu silirəm buradan, əslində məbləğ 314-də bərabər olmalıdır. Niyə görə 314 ayməliyim? Ona görə ki, cashbook tərəfdə hər şeyin doğru olduğunu bilirsən sən, elə deyil. Bütün düzəlişləri eləmsən və qalıq sənə 314 veribsə, onda sənə bank statementindəki məbləğ də sənə 314 verməlidir. Onda bu x uşaqlar, bərabər olacaq nəyə? X bərabər olacaq 314 çıxılsın. Mənfi 116, yəni bu üstə gəl 116 verir sizə, 116. Ondan sonra çıxılsın 630, ondan sonra çıxılsın 400, verirsə nə qədər mənfi 600. Görək cavabınız düzdürmü? Baxaq görək, səhvdirsə heç nə. Gördünüz, bax cavabınız düzdür, 600. Əla, nə gözəl. Bu formada, yəni reconciliation-ı həyata keçirdim uşaqlar. Gördünüz, mən 314 götürdüm, yazdım bura. Yenə də qeyd edirəm, uşaqlar, yaddan çıxartmayın.
Əgər bank cashbook'da her şeyi düzeltmişsinizsə və her şey doğrudursa, onda gerek bank statement'daki məbləğ də ilə cashbook'daki məbləğe beraber olsun. Yəni burada düzeltilməli error kalmadı uşaqlar. Bütün errorları düzeltdiysen, deməli bu məbləğ doğru məbləğdir və burada olmalı olan məbləğ də elə bu məbləğdir. Yəni bu formada biz reconciliation'ı həyata keçirdirik. Bu öz növbəsində, yəni bu hansı zaman olur belə? Ən sonda belə opening balansı tapmaq lazım olanda biz bunu edirik. Bu dediyimi. Aydındır mı? Yoxsa reconciliation ortasında götürüb bu məbləği bu məbləğə bərabər götürmək düzgün deyil. Yadda saxlayın bunu. Bütün adjustmentləri eləyəndən sonra bunu bu formada belə deyim, misalın həllinə davam edə bilərsiniz. Davam edirik. Sonra bizdə nələr var? Exam focus point var. Ala, you may well be asked to reconstruct opening figures in the exam. Yəni baxın bu opening figur var. Bu opening figurun təzədən tapılmasını istəyə bilər bizdən deyir ki, if so then you may need to reverse the usual workings as illustrated in the example above. Bizə maraqlı deyil o example-da necə onu tərsinə çeviriblər. Mən isə məsləhət görürəm ki, baxın bu tənliyi formasında həll eləyəsiniz. Eləyəndən sonra bu məntiqi tutandan sonra o example-a baxsanız hər şeyi başa düşəcəksiniz. Rahat narahat olmayın. Davam edək. Burada bizim bir dənə də question-umuz var. Yəni, no question da həll eləyək. Company's bank statement shows 715 direct debits and 353 investment income not recorded in the cash book. Ama bank statement göstərir ki, deyik, gəlin biz burada bu rəqəmləri silək və qeyd edək. Bank statement bizə nə göstərir? Göstərir ki, uşaqlar, 715 direkt debit, yəni cashbook'da pulun azalması 715 qədər. Və eyni zamanda da 353 investment income, yəni pulun artması 353. 353 pulun artımı qeyd olunmayıbdır. The bank statement doesn't show a customer's check for 875 entered in the cashbook on the last day of the accounting period. Müştəri 857 dollarlıq çek verib bizə, hansı ki bank statementdə yoxdur. Bu lodgementdir, yəni pulun artımı deməkdir. 875 qeyd edirik burada. Ondan sonra if the cash book shows a credit balance 610, what balance appears on the bank statement? Yəni əgər cash book 610 balans göstərirsə, onda gərək bank statementdə hansı balans olsun? Yəni, deməyə çalışdığı fikir budur ki, əgər baxın, bu məbləğ burada 610-dursa, yəni 610 kreditdirsə, yəni mənfi 610-dursa, onda baxın, buradakı məbləğ nə olmalıdır? Baxın, bu x nə olmalıdır? Sual budur. İndi gördünüz ki, doğru balans nədir? Doğru balans 972-dir. Yazırıq bura 972. Qeyd elədik, onda bu x nəyə bərabər olar sizcə ki, həm məbləğ gəlib 972 olsun. Bunun üçün biz nə edirik uşaqlar? Bunun üçün götürürük mənfi 972-dən çıxırıq 875-i və cavab bizə verir 1847. İndi bank statementi soruşursa bizdə, bank statementdə bu məbləğ necə görünəcək? 1847 debit. Yəni 1847 debit olaraq görsənməlidir. Çünki bankın hesabatındakı məbləği soruşursa bizdən cavab belə olmalıdır. Bu formada, yəni bunu belə həll edə bilərik. Question həll oldu. Burada bir dənə də question var. Yəni bu question da həll eləyək. Given the fact that the question above, what is the figure for the bank balance to be reported in the final accounts? Yəni final olaraq, nəhayət olaraq bank balans nə qədər olacaq? Əlbəttə ki 972. Bəs yaxşı, bunu bizdə hardan soruşur? Bank balansı financial accountlarda soruşur. Deməli final accountlarda soruşur. Deməli balansı bizdə cashbook'daki balansı soruşur məntiqlə. Cashbook'daki balansı da uşaqlar 972 mənfi, yəni kredit 972 deməkdir bu. Bu formada və ona overdraft da deyə bilərik və yaxud kredit sözü əvəzinə overdraft sözünü də yaza bilərsiniz. Davam edək. Burada complicated, yəni biraz mürəkkəb olan cashbook'un bank reconciliation var. Yəni o mürəkkəb bank reconciliation-ı öz dədə-baba qaydamıza uyğun olaraq izahatını baxın burada həyata keçirdək. Bunu biraz balacalaşdırıram uşaqlar bu formada. Ondan sonra bunu biraz çoxaldıq. Bunları control yox, bu biraz düzgün olmadı.
Bunlar biraz çoxaldıq. Bu kadar ümid edirəm yeterlidir. Ümid edirəm. Lazım olsa yenə əlavə xanalar yazarak qeyd edirik. Artırarıq əlavə xanalar. İndi isə başlayaq hərəkətə. Deməli, 10-30 iyun 2010 Cook's cashbook showed that he had an overdraft of $300 on his current account. Yəni 30 iyun 2010-cu ildə $300 overdraftı var imiş. Deməli current account deyirsə at the bank və bunu nə göstərir? Bizə cashbook göstərir. Deməli cashbookdakı məbləğ nədir? -$300-dür. Burada qeyd edirik. Davam edək. Bank statement as at the end of June 2010 showed that Cook was in credit with the bank by $65. Bank hesabatı isə bizə göstərirdi ki, $65 məbləği var. Yəni bank statement kredit göstərirsə, deməli sənin orada müsbət məbləğin var kimi göstərir bank. Demişik də bank statementin kreditini debit, debitini kredit olaraq qəbul edirik hər daim. Davam edək. İndi səhvlərə baxaq. Checks drawn amounting 500 had been entered in the cash book but had not been presented. Amendi. Yəni bu unpresented checkdir. Unpresented check nə edir? Bizim məbləğimizi azaldır, çoxalır. Yazırıq bura 500 qeyd elədik. Yəni bunu da sum olaraq qeyd edək. Çünki burada sanki hər şeyi verib, eləmi? Yəni ən sonda bu iki məbləğ bütün verilənləri qeyd eləyəndən sonra bir-birinə bərabər olmalı mantiqlə. Davam edək. Checks received amounting 400 had been entered in the cash book. Bu da uşaqlar lodgement-dir. Lodgement də nə edir? Bank statement-dəki məbləği artırır. On instruction from Cook, the bank had transferred interest received on his deposit account amounting to 60 to his current account. Recording the transfer 5 iyul 2010. However, this amount had been credited in the cash book as on 30 iyun 2010. Deməli uşaqlar, burada biraz çox adjustment edəcəyik. Baxın, məsələ nədir? Məsələ budur ki, siz bu 60 dolları nə bank statementdə qeyd eləmisiniz, nə də amma cashbookda qeyd eləmisiniz, amma səhv qeyd eləmisiniz. Yada saxlayın. Deməli bu 60 dollar nədir? Sizin bankda ayrıcə bir depozit hesabınız var, hansı ki oradan faiz gəlir dəsə. Həmin faizi siz götürüb qəbul eləmisiniz cari hesabınıza, hansı ki bank reconciliationı həyata keçirdiyiniz hesab. Yəni, depozit hesabını isə ayırıb qırağa qoymuşaqlar, onu bank reconciliationa deyək ki, daxil eləmirik. Bank reconciliation nə ilə həyata keçirir? Cari hesaba baxırıq bank reconciliationa həyata keçirəndə və cashbookda da yazdığımız məbləğ bizim cari hesabımızdır. Belə qəbul edin ki, burada da belə qəbul olur. İndi, məsələ nədir burada? 60 dollar o digər depozit hesabımız var idi, bank reconciliationa dəxilis olmayan. Ora 60 dollar faiz gəlibdi və o 60 dolları siz götürüb qəbul eləmsiniz hara? Qəbul eləmsiniz öz cari hesabınıza, current accountunuza və 60 dollar deyək ki, siz öz hesabınıza artırırsınız orada. Və artırmanı da nə formada həyata keçirmişsiniz? Götürüb cashbookda kredit eləmsiniz birinci növbədə. Baxın, onu buradan başa düşürük. However, bununla yanaşı bu əməbə. Deməli, cashbookda kredit olunubsa məbləğ, əgər mən gəlir gəlibsə, pul gəlibsə və mən həmin məbləği cashbookda kredit eləmişəmsə, onda nə etməliyəm? Cashbookda o kredit elədiyim səhvi düzəltməliyəm. İkinci olaraq da o cashbookda qeyd olunmayıb o artım. Götürüb cashbooka 60 dollar artırmalıyam, bu bir. Yəni, cashbooku debit eləmək əvəzində kredit eləmişəmsə, deməli, iki qat o səhvi düzəltməliyəm mən. Debit eləmək əvəzində kredit eləmişəm əslində. Cashbookda okeydir. Ancaq bank şeydə isə, belə deyək, bank statementdə isə 5 iyulda qeyd olunduğuna görə, 5 iyul tarixində, yəni 30 iyunda bizim hesabata reconciliation həyata keçiririk, ancaq o pulun qəbulu 5 iyulda yazılıbdır. İndi hal-hazırda, yəni 30 iyunda o 60 dollar bank statementdə yoxdur. Nə etmək lazımdır? Bank statementdə o 60 dolları qeyd etmək lazımdır. Bu formada. Davam edirik uşaqlar. Keçən digərinə. Bank charges 35 olunca da bank statement had not been entered in the cash book. Bank charge'imiz var 35. Onu mənfi olaraq qeyd edirik öz yerində. Bundan əlavə nəyimiz var? The payment side of the cash book had been undercast by 10. Allah, fikir verin. Payment side, yəni ödənişlər, cashbookdakı ödənişlər 10 undercast olunub. Onda belə çıxır ki, sənin ödənişin, yəni pulun getməyə undercast olunubsa, sənin pulun cashbookdakı pulun çox göstərilib 10 dollar. Nə etmək lazımdır? 10 dollar məbləği buradan azaltmaq lazımdır uşaqlar. Davam edək. Sonra bizdə nə var? Dividends received amounting 200 had been paid direct to the bank
And not entered in the cash book. Dividendlərin ödənişi 200 dollar qeyd olunmayıbdı cash bookda. Ancaq bankda bir baş çıxıbdı. Deməli bankdan bir baş çıxıbsa deməli həmin pul bank statementdə olacaq bu ehtimal. Check for 50 drawn on deposit account had been shown in the cash book as drawn on current account. 50 dollarlıq çek depozit hesabından çıxıbdı. Ancaq sən 50 dollarlıq çekin çıxışını götürüb cari hesabdan çıxmış kimi göstərmisən. Yəni bu bank statementdən söhbət gedir. Daha doğrusu in the cash book deyilsə, onda siz bunu belə deyim, cash book-da düzəltməlisiniz bu səhvi və 50 dollar o çıxartdığınız səhvən çıxartdığınız pulu sildiyiniz məbləği geri qaytarmalısınız uşaqlar cash book-dan və 50 dollar burada pulu artırırıq bu öz yerində. Sonra gəlirik burada ən çətin məsələyə. Check issued to Jones for 25 was replaced. Belə deyək, biz 25 dollarlıq çek vermişik Jones'a. Yəni ki, gələ bu alasənə ödəniş elədim yəni. It was entered again in the cash book on the no other entry being made. Başqa heç bir entry də edilməyibdir. Yəni iki dəfə elə bil ki cash book-da 25 dollar pulun azalmasını qeyd eləmişsiniz. Onda nə etmək lazımdır? Birini geri qaytarmaq lazımdır inşallah. Və eyni zamanda bu 25 bankda da nə olmalıdır? Bizim məbləğimizi azaltmalıdır. Yadda saxlayın bu formada. Ancaq biz burada bir nüansı nəzərdən qaçırdıq uşaqlar. Nəzərdən qaçırdığımız nüans nədir? Bu 25 var, bu 25 ilə bağlı bir incə bir detal deyil bizə. Hansı ki o cümləni siz nəzərdən, o sözü siz nəzərdən qaçırsanız, bank reconciliation səhifəyata keçirdəcəksiniz. İndi nədir o cümlə? Gəlin baxaq. Burada nə deyir? Deyir ki, fikir verin. Check axıra kimi oxumaq lazımdır. Issued to Jones, eləmi? Və qədər oxudum mən, dedim ki, həmsi, hər şey okeydir, əla. Amma görür, nə deyir? Was replaced when out of date. Yəni, nə deməkdir bu? Bu deməkdir ki, bu çek əvəz edilibdir, eləmi? Və əvəz edilən çek həm cash book-da, həm də bank statement-də iki dəfə düşüb uşaqlı. Cash book-a biri düz düşüb, bank statement-də də biri düz düşüb. Yəni, onunla bağlı bir problemimiz yoxdur. Ancaq, belə deyək, replace olunan okeydir. Replace olunan okeydir. Baxın, görün nə deyir burada. Both checks were included in the total unpresented checks shown above. Yəni, hər ikisi unpresented check olaraq aid olduğu işlər görülübdür bunlarla bağlı. Yəni, bank statementdən da belə çıxır ki, daxil edilibdir. Nəzərə alınıbdır bank statementdən. Bunu belə başa düşürük. İndi isə, məsələ burasındadır ki, bu çeklərdən birinin vaxtı keçdiyinə görə, yəni birincinin. O birinci çeki həm cash book-da, həm də bank statement-də geri qaytarmalısınız. İndi biz cash book-da geri qaytardıq, qaldı bank statement. Bank statement-də bankdakı məbləğdən çıxmalı deyilik, biz onu bankdakı məbləğin uşaqlar üstünə gəlməliyik. 25. Və burada sizin bank statement-dəki məbləğiniz gördüyünüz kimi oldu 50. Davam edəyək uşaqlar. 25 və bizdə başqa nələr var? Başqa belə bir şey yoxdur. Bizdə nələr tələb olunur? Gəlin baxaq indi. Cash book-dakı məbləğimiz deyəsən bizdə səhvdir. Baxaq görək nədir səhv bizdə? Nəyə səhv qeyd eləmişik? Səhvimiz uşaqlar. Baxın bu 200-dür. Bu 200 nədir? 200 burada baxırıq dividends received. Dividends received mən bu dividends paid olaraq qəbul edəmişəm. Had been paid direct to the bank and not entered in the cash book. Yəni mən received sözünə fikir verməmişəm. Had not been entered. Onu müsbət eləmək lazımdır. Mənfi yox. Yəni received deyil, paid deyil və s. Gördünüz ki, balanslarımız düzəldi. Həm bank statementdə, həm də cash book-da. Bu qədər. Burada nə formada hesablayıb özünüz baxarsınız. Yəni məsləhət görmürəm bu baxmağı. Vaxt itirəcəksiniz ona görə. Aha. Burada isə cash book-u bayaqçıdır elə. Bayaqçını account formasında veribdir. Ondan sonra exam focus point əla oxuyun. Yəqin ki, məsləhətli şeylər yazıb burada. İndi isə mən burada bir question var. Gəl bu question-ı həll edə bilik də. Wow.
Question həqiqətən də uzun imiş. Görə bunun cavabı var. Aha, cavabı da var imiş. Gəl bir işte bu question-ə. Gəl bu misalın həllinə. Deməli uşaqlar, bu misalın həllində məsələ nədir? Götürürəm mən birinci bunları, cash book-u, ondan sonra bank statement-i. Atıram bir də Excel fayla burada. Baxın, bu formada atmışam. Bax, gördünüz bura qədər olan hissə, yaşıl hissə, yaşıl hissə. Baxın, bunlar cashbook'da faktiki olarak bize verilenlerdi. Yani misalda bize verilenlerdi. Bu göylər isə əlavələrdi, adjustmentlərdi. Bunları mən sonradan eləmişəm. Həmçinin gördüğünüz bu məbləğlər də var. Baxın, yenə buranın yaşıl hissəyle mən rəngləyim. Hara qədər adjustmentdir, hardan sonra adjustment deyil. Yani onu bir dənə mən qeyd edeyim sizin üçün. Çek 600, bank çerç 936. Aha, baxın bura qədər. Deməli onu qeyd eləyək. Bizdə bank statementin axırıncı məbləği nə ilə qurtarır? 936 ilə. Bax, bura qədər olan hissə sadəcə olaraq adjustmentdir. Bunu da qeyd elədik. Və adjustment yox, özür istəyirəm, yəni verilənlərdir. Bu məbləğlər hamısı sadəcə olaraq verilənlərdir uşaqlar. İndi isə belə deyək, həll variantına keçək. Answer hissəsinə keçək bir baş. Və answer hissəsindən davam eləyək. Answer hissədə nələr var? Buyurur ki, cashbook-da adjust edilməli olan məbləğlər bu. Dividend receipt-dir, 2728. Və eyni zamanda bu bank çərçdir, 936. Həqiqətən də buradan baxanda fikir verin. Cashbook-da receipt-lər var, yəni pul qəbulları debit tərəfdə. Məbləğin cəminə fikir verin, 21471-dir. Burada isə eyni zamanda bank statement-də də receipt-lərə gəlin fikir verək. Receipt-lər bu dividend receipt-i nəzərə almasaq 21471-dir. Deməli nə etmək lazımdır? Sadəcə olaraq bunu burada nəzərə almaq lazımdır. Ona görə mən göy rəngdə qeyd eləmişəm. Bu artıq əlavə etmədi. Bunu əlavə elədim bura. Ondan sonra bizdə nə var? Onu qeyd elədik. Cashbook-da adjust elədik cashbook-a və 936 bank çərç var. Hansı ki, bu 936 bank çərç qeyd olunmayıbdır. Bəs yaxşı, 936 bank çərcin qeyd olunmadığını biz hardan bilirik? Çünki normalda bank çərclər uşaqlar belə deyək. Cashbook-a sonradan qeyd olunur. Normaldan sonradan qeyd olunur. Buna belə yanaşa bilərik biz. Və qalan bütün məbləğlərə baxaq cashbook-da. Yəni qalan bütün paymentlərə baxaq. Qalan bütün paymentlər görürsüz, yəni nağd ödənişlərdir. Onlar böyük ehtimalla olacaq, ancaq bank çərc olmayacaq. Niyə görə? Çünki siz bura baxsanız, burada bir dənə hansısa bir bank çərci görə bilmərsiniz. Yəni burada hansısa bardaca bank çərc görürsüz, daha doğrusu özür istəyirəm, baxın burada. Bank çərc görürsüz hardasa? Yaşıl yerlərə baxın. Yox, görmürsüz. Deməli, bank çərc yoxdur. Biz onu əlavə eləyirik. Əlavə eləyirik və yazırıq, baxın uşaqlar burada. Bank çərcimiz olur 936. Bunu qeyd elədik bu formada. Və bundan sonra bizim nəyimiz var? Bank çərci də yerinə yazandan sonra hər ikisində də nəzərə alınmış olur. Və sonra bizdə nə var? Adjust edilmiş balans olur 1778. Yəni, baxın, bu bank çərci bura yazdım. Bunu bura yazdım. Burada bir dənə məbləğ var 861. Ona aid eləmirəm hələ. O 861-ə aid eləmirəm. Və hamısını nəzərə alandan sonra aradakı fərq fikir verin. Yəni debit tərəf kredit tərəfdə 1778 çox olur. Debit tərəf kredit tərəfdə 1778 qədər çox olur uşaqlar. Debit tərəfin cəmi. Amma bunu nəzərə almıram. Bu sonrakı mərhələnin işidir. 1778 qədər çox olur. Keçək indi ikinci məsələyə, B bəndinə. B bəndində nə buyurur? Buyur ki, bank reconciliation-da corrected balance as per cashbook 1778. Yəni cashbook-da düzəldilmiş balans, gəlin bunu silək. Buradan bizi çaşdırmasın. 1778-dir. Corrected balance. Yəni cashbook-da bütün düzəlişləri eləyəndən sonra sənin məbləğin olmalıdır deyir nə qədər? Olmalıdır 1778. Əla, nə gözəl. Biz qeyd edirik onu. Və bizim bəzi ödənişlərimiz var. 1648 qədər ödənişlərimiz var cashbook-da. Hansı ki, bunlar unpresented çəkdir. Və o 1648 məbləği gəlin tapaq buradan. Məsəl üçün, baxın, budur, budur, budur və budur.
Qalan məbləğlər bank statementdə qeyd olunubdur payment tərəfdə. Amma bu 1648 qeyd olunmayıbdır. Deməli uşaqlar, bu 1648 paymenti biz nə edirik? 1648 paymenti biz adjust edirik harda? Adjust edirik bank statementdə. Və burada bizə nə verir başqa? 1648 paymenti qeyd eləyəndən sonra corrected balance 1778 idi və checks paid in but not yet cleared by bank. İndi orada bir məsələyə fikir verin. O çeklər paid in-dir. Daha doğrusu üzr istəyirəm paid out-dur. Yəni paid in 0-dır burada. Paid out-dur. Buna baxın üzr istəyirəm. Aşağıdakı nöqtə. Paid out-dur. Yəni ödənilmişdir. Və o bizim belə deyək, bank statementdə məbləğimizi, yəni paymentlərimizi artırmalıdır. Və biz də nə edirik? Onu paymentlərdə qeyd edirik bu formada. Baxın uşaqlar. Bu formada biz paymentlərdə onu qeyd elədik. Yəni payments 1648-i qeyd elədik öz yerində. Onda belə bir qənaətə gəlirik ki, əgər belə deyək, bankdakı balans 1778 olmalıdırsa, onda tərsinə işləsək, bura 1778 balans yazsa, 1778 nəticə çıxırsa, onda buradakı məbləğ nə olmalıdır? Baxın, yəni ən başdakı balansı nə olmalıdır? Daha doğrusu balansı gəlin burada yazaq. Daha doğrusu. Balansı qeyd eləyək burada. Burada qeyd edirəm balansı. Və burada yazıramsa, onda buradakı məbləğ nə olmalıdır? Sual budur. Daha doğrusu uşaqlar, buradakı məbləğ bizə verilmişdi. Onu qeyd eləyək. 1135. Eləmi? 1135. Onda balans bizə nə verir? Balans bizə elə 1778 verir. Oradakı balans düzgün qeyd olunmuşdu. Yəni 1135 idi əslində elə. Bu belə öz yerində paymentlərdə nəzərə aldıq. Hər şeyi nəzərə aldıq. Oradakı balans elə o olmalı idi. Yəni 1135 olmalı idi. Elə ən əvvəldə də 1135 idi. Biz elə salın özündə də vermişdi onu. Onu qeyd eləyək. Sadəcə olaraq bunu, gəlin baxın burada qeyd eləyək. Çünki balans 3-cü sütundadır. Davam edirik. Buna əlavə bizdə nələr var? Balance as per bank statement. Qayıdıram bura, bizdən tələb olunanlar nələr idi? Make such additional entries. Yəni, cashbookda edilməli olan entry-ləri et. Yəni, biz o entry-ləri etdik, gördüyünüz kimi. Vacib, necessary entry-ləri. Prepare statement reconciling the correct balance in the cash at bank account as shown in A above with the balance 31 October that is shown on the bank statement from that bank. Və B bəndində də bizdən nə istəyir? A-da tapdığımız qalıqla bank, yəni cashbookdakı tapdığımız qalıqla B bank statementdəki qalığı bir-birinə uyğunlaşdıran bir hesabat hazırlamağımızı istəyir bizdən. Və biz də onların istədiyini verdik. Buradan bu gördüyünüz belə deyək, hər iki hesabatdakı məbləğ gördüyünüz kimi bir-birinə bərabər oldu uşaqlar. Buradakı paymentləri burada nəzərə aldım. Buradakıları da burada nəzərə aldım. Və onda hər iki hesabatdakı məbləğ bir-birinə bərabər oldu. Və baxaq digər variantlara, yəni cavabları workinglərə baxaq və workingləri analiz eləməyə çalışaq. Aha. Deməli, burada nələrimiz var? Payments shown on bank statement but not in the in cashbook. Yəni bank statementdə olan ancaq cashbookda olmayan paymentlər var. Hansı ki onların cəmi 861-dir və bunun qarşısına ulduz qoyubdu. Və belə deyək, o 861-i hardan çıxardır? Gəlin baxaq. O 861-i uşaqlar. Baxın, buradan çıxardır. O 861 budur. Hansı ki siz bunları bank statementdə görürsünüz, ancaq cashbookda görmürsünüz. İndi niyə görə onlara adjustment edilmədi? Qeyd edir ki, presumably recorded in cashbook before 1 October 2012 but not yet presented for payment as
at 30 sentyabr 2012. Yəni deməyə çalışır ki, bizə böyük ehtimalla o çeklər ki var ya, o çeklər əvvəlcədən cashbook-a daxil edilib. Ancaq banka isə sonradan çatdığına görə biz onu bankda görürük, ancaq cashbook-da görmürük. Ancaq götürüb deyir ki, cashbook-a daxil eləməyin. Yəni jalır. Cashbook-a daxil eləməyin deyir. Yəni ona diqqət edin. Ona görə bu 861-i mən nəzərə almıram. Çünki əvvəlcədən böyük ehtimalla o cashbook-da nəzərə alınmışdı. Payments in cashbook nəysə 861 də öz yerində. Bunda məsələsi həll oldu. Ondan sonra, bunu başqa biraz fərqləri ilə birləşdirək. Belə daha yaxşıdır. Ondan sonra bizdə cashbook-da olan, baxın, cashbook-da olan daha doğrusu bunları biz nəzərə aldıq səhv eləmirəmsə bank statementdə 1648-i. Bəli, 1648-i biz nəzərə aldıq uşaqlar. 1648-i nəzərə aldıq. Okay. Hər şey okeydir. Əla. Belə 1648-i haqqında danışır burada. Onu da biz nəzərə almışıq. Belə başqa bir şey yoxdur uşaqlar. Bu qədərdir bugünkü dərsimiz və belə deyək, dərsimiz bitdi. İnşallah növbəti dərslərdə görüşənə qədər maksimum dərəcədə çalışın, aktiv olun, dərsləri paylaşın dostlarınızla, yoldaşlarınızla, hansı ki, onlar F3 proqramına, F3 proqramı üzrə hazırlaşırlar. Özünüzdən müğayət olun, inşallah növbəti dərslərdə görüşərik. Hələlik.